İlham Əliyev 16 illik hakimiyyəti dövründə dilinin əzbəri olan milli sərvətin milyardlarını incə-incə köçürdüb ailə büdcəsinə. İndi neft bumu bitib, pul azalıb, insanlar yoxsullaşıb, o da narazı xalqı ovutmaq üçün islahat nağılını atıb ortaya. Ölkədə hamı bilir ki, Əliyev xalqın dərdini çəkən deyil. Onun islahat nağılının arxasında da başqa səbəblər dayanır. Birinci səbəb, İlham Əliyev bu islahat məsələsində daha çox pul qazanır. O, ölkədə artan narazılıqlardan belə hiləgərliklə yararlanmağı bilir. Bir yandan hər işə qarışan qocaları vurub sıradan çıxarır və ya oyundan kənar vəziyyətə salır. O, bir yandan da indiyə qədər bölüşmək məcburiyyətində olduğu payları təkcə öz qabağına çəkir. Bu gedişlə arxa qapıdan başqa ünvanlara gedən çemadanlar yığışdırılır və hər şey cəmlənir ailənin öz əlində. Artıq Əliyevlər holdingi ailə xəzinəsindən kənara bir qəpik də buraxmır. Adamlar bütün haram pulları nəzarət altında alıb, yönünü döndəriblər ailə büdcəsinə. Xəzinəsi gündən günə şişən Paşa Holding də dövlət içində dövlət kimi yüksəlir. İlham Əliyevin qızlarına məxsus bu holdingin artan varidatı da göydən zəmbillə düşmür. Hamısı ölkədən oğurlanan pullardır. İlham Əliyev islahat proqramına başlayan gündən pul yığmanın müasir üsullarını öyrənib. Daha öz əlini rüşvətə bulaşdırmadan çirkli pulları tərtəmiz yudurdub keçirdir hesabına. Məsələn, bütün nazirliklər vasitəsilə elan olunan tenderləri onun 3-5 aylıq şirkətləri alıb gedir. Bunun da adına deyirlər islahat. İkinci səbəb, İlham Əliyev görüntü yaratmağa çalışır ki, doğrudan da islahat aparır. Bu dəfə də 5-6 qoca portokratı işdən çıxarmaqla göz boyamağı bacardı. 4-5 cavan kadrı da vəzifəyə təyin edib, bunu köklü kadr islahatlarının başlanması kimi qələmə verdi. O cavan kadrlar da özgəsi deyil, hakimiyyət halqasındakı köhnələrin qohum əqrəbələridir. 16 illik prezidentliyi dövründə düşüncəsini müasir dünyaya uyğunlaşdıra bilməyən adam, 4-5 kadr dəyişikliyi ilə ölkəyə yenilik gətirəcəyini deyir. Yüksək qərb təhsili görmüş Mikail Cabbarovu yanğın söndürən kimi vəzifədən vəzifəyə qaçırtdılar. Nə dəyişdi? Düşünən beyinləri 100 səbəblə ölkədən qaçırdıb 2-3 nəfəri nazirlikdən nazirliyə göndərməklə ölkə mi dəyişər? İlham Əliyev hələ də düşünür ki, 26 illik zorakı ailə hakimiyyətinin islahat yalanı ilə uzağa getmək olar. Bu ölkədə həqiqi islahatlar yalnız indiki rejimin istefaya göndərilməsindən sonra başlaya bilər. Üçüncü səbəb, sizcə bu islahat söhbətləri nədən hər dəfə narazılıq dalğası qalxanda aktuallaşır? Nədən mitinglər başlayan kimi prezident və vitse-prezident şəhərin canından düşüb millətlə selfie şousuna başlayır? Nədən hər etiraz aksiyasından sonra adam rayonlara çıxıb paştalyon kimi məktub yığır, şeir deyir, mahnı oxuyur? Əliyevi islahat şousunda oynadan artan narazılıqların xofudur. Adamın yadına xalq niyə mitingdən mitingə düşür görəsən? Sizcə etiraz aksiyaları olmasa kral öz isti yerini soyuq edib belə islahat əziyyətlərinə qatlaşarmı? 19 yanvar mitinginə qədər ər-arvadın xalq arasında çıxıb insanlarla qol-boyun foto çəkdirdiyini görmüşdünüzmü? Əvvəllər adamlar heç özlərini zəhmət verib kabinetdən çölə çıxmırdılar. Şikayət edən insanların üzünə baxmırdılar. Şəhid ailələrini prezident aparatının qarşısında ayırlarla süründüyünü xatırlayırsınızmı? 19 yanvar mitingi canlarına necə üşütmə saldısa, həmin həftə şəhid ailələrini şəxsən qəbul edib qanpullarını ödədilər. Etiraz aksiyaları diktator İlham Əliyevin qorxulu rüyasıdır. Bunu hər kəsdən çox xalqın bilməsi lazımdır.